İnsanın da ürəyinin funksiyasıdır sevmək. Biz ürəyimizi də çaşdırmışıq. Biz deyirik ki, məsələn, bu bizə xeyir verirsə onu sevək. Bəli. Hə, bu məsələn böyükdürsə, vəzifəlidirsə biz onu sevək. Hə, bu gözəldirsə biz onu sevək. Məsələn, adətən gənclər gözəlliyə aşiq olurlar da, amma gözəllik sevginin təməli ola bilmir təkcə. Əks təqdirdə bu Hollywood ulduzları evlənərdilər və xoşbəxt olardılar. Əksəriyyəti 1000 dəfə boşanır. Aralarında boşanmayan adam varsa, onu o sensasiya kimi, hə, pis baxırlar həm bəlkə də. Hə, onu sensasiya kimi qavrayırlar. Niyə? Çünki qayda budur. Amma bunlar gözəl deyillərmi? Gözəldilər. Neçə kastinqdən keçiblər. Bəşəriyyətin ən gözəl sifətləri, formaları onlardadır. Amma o gözəllik səadət üçün təməl ola bilmir. 6 ay, 5 ay, 1 il boşanırlar.